Aziz ve değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizlerle birlikte mini Mars tortu hazırlayarak. İşe ilk evvelce tortumuzun biskvitlerini hazırlamakla başlayarak. Bunun için bize lazımdır 2 adet büyük biskvit, 2 adet de küçük biskvit. Evvelce 26 santimlik büyük biskvitimizi hazırlamakla başlayarak. Bunun için bize lazım olan ərzaqlar 5 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 ədəd vanil, 1 ədəd qabartma, 1 stəkan un, 2 xörək qaşığı duru yağ və də bir qədər qıda boyası. Əvvəlcə yumurtalarımızı, ağ və sarısını qabımıza əlavə edirik. Üzərinə isə şəkər tozumuzu tökərək mikser ilə qarışdırırıq. Həzmi bir qədər böyüdükdən sonra qabartma və vanilimizi əlavə edirik. Vanili əlavə etdikdən sonra duru yağımızı qida boyamızın üzərinə əlavə edirik. Boyanı yağın içərisində həll edirik. Daha sonra isə qarışımızın üzərinə əlavə edirik. Eyni zamanda da mikser ilə qarışdırırıq. Gördüyünüz kimi tortumuzun biskvitinin rəngi dəyişmiş olur. Rəngimiz tamamilə qarışdıqdan sonra unumuzu da əlavə edib bir tur daha qarışdırırıq. Daha sonra isə yağlı çağı sərmiş olduğumuz 26 santimlik soba listimizin içərisinə tökürük. Əvvəlcədən isidilmiş 180 dərəcəlik sobada bişiririk. Eynən birinci biskvitimizdə olduğu kimi kakaolu biskvitimizdə də əvvəlcə yumurtalarla şəkər tozunu qarışdırırıq. Üzərinə vanil və qabartmanı əlavə etdikdən sonra kakao tozunun üzərinə 2 xörək qaşığı duru yağ əlavə edib, kakaonu duru yağın içərisində həll edib, yumurtaların üzərinə əlavə edib, daha sonra da unumuzu tökərək qarışdırırıq. 180 dərəcəlik sobada bişiririk. Artık her iki biskvitimiz de hazırdır. Gördüğünüz gibi üst kabağını ise bu şekilde soyuruk. Soymaktaki məqsədimiz üzerine əlavə edəcəyimiz kremin biskvitə tamamıyla hopabilmesi üçündür. İndi ise mini Mars'ın qulaqlarını hazırlamaq için keçirik biskviti hazırlamağa. 3 ədəd yumurtanın üzerine 1 stəkandan 3 barmaq aşağıda şəkər tozu əlavə edib qarışdırırıq. Yumurtanın həcmi bir qədər böyüdükdən sonra 1 çay qaşığı qədər qabartma tozu, yarı çay qaşığı qədər də vanil əlavə edirik. Daha sonra isə qıda boyasını duru yağın içərisində həll edib qarışımızın üzərinə əlavə edirik. Boya yumurtanın içərisində tamamilə qarışdıqdan sonra 1 stəkandan təqribi 3 barmaq aşağıda unumuzu da əlavə edib qarışdırırıq. Daha sonra isə diametri 16 santimlik soba qabımızın içərisinə əlavə edirik və də 180 dərəcəlik əvvəlcədən isidilmiş sobada bişiririk. Eynən bu formada kakaolu biskvitimizi də hazırlayırıq. Tüm biskvitlərimiz soyduqdan sonra bu şəkildə biskvitlərimizi 2 hissəyə bölürük. Onu da qeyd edim ki, 26 santimlik olan biskvitlərimizi 2 hissəyə, 16 santimlik olan biskvitlərimizi isə 3 hissəyə ayırıram. Tortumuzun içərisinə istifadə edəcəyimiz kremin hazırlanması. 3 stəkan ılıq süt, 2 ədəd yumurta, 2 stəkan şəkər tozu, 4 təpələmə xörək qaşığı un, 1 ədəd vanil. Əvvəlcə bir qabın içərisinə unumuzu, şəkər tozumuzu və vanilimizi əlavə edib qarışdırırıq. Bu ərzaqları bir-biri ilə özləşdikdən sonra yumurtanı əlavə edirəm. Yumurtanı da quru ərzaqlar ilə bir qədər çırpdıqdan sonra südümüzü azar-azar əlavə edib qarışdırıram. Bütün ərzaqlar bir-biri ilə qarışdıqdan sonra qoyuram qazın üzərinə və də orta ateşdə kremimiz qatlaşana qədər bu şəkildə qarışdıra-qarışdıra bişirirəm. O vaxta qədər ki, artıq kremimiz bərkiyir, üzərində bu şəkildə baloncuqlar yaranır. Daha sonra başqa bir qabın içərisinə əlavə edirəm ki, daha tez soyusun. Bişirmiş olduğumuz kremimiz soyana qədər biz də 300 qramlıq otaq temperaturunda olan çərəyağımızı bu şəkildə mikser ilə qarışdıraraq həll edirik. Pişmiş olan kremimiz soyub, ancaq əlimizi toxundurarsaq hiss edərik ki, içərisində biraz ılıqlıq vardır. Bizə lazımdır kremimiz bu şəkildə ılıq olsun. İndi isə kremimizə azar-azar çərəyağımızın üzərinə əlavə edirik və də qarışdırırıq. Artıq kremimiz hazırdır. Gördüyünüz kimi bu şəkildə axışqan bir krem əldə etmiş oluruq. İndi isə kəsmiş olduğumuz biskvitlərimizi bu şəkildə yerləşdiririk və də qulaqcıqlarının uç hissələrini yarım ay formasında kəsirik.
Biskvitlerimizin üzerini şekerli su ile ıslattıktan sonra üzerini yaxşı-yaxşı kremləyirik. Kremləmiş olduğumuz biskvitimizin üzerine diğer rəngdə biskvitleri koyuruq və də onun da üzerini şekerli su ile ısladırıq. Daha sonra isə kremləyirik. İkinci qatımızın kremləmə işi bitdikdən sonra təqribi 2 xörək qaşığı çərə yağını mikrodalğada əridirəm. Ərimiş çərə yağının içərisinə 1 ədəd petka şokoladı əlavə edib çərə yağının istisi ilə şokoladı əritdikdən sonra hazırlamış olduğumuz kremindən də içərisinə bir qədər əlavə edib qarışdırıram. Və də bu qarışımı biskvitimizin üzərinə yayıram. Şokoladlı qarışımı da yaydıqdan sonra ən son qatı, yəni 3-cü biskvitlərimizi də üzərinə əlavə edib şəkərli su ilə ıslatdıqdan sonra yenidən kremləyirik. Tortumuzun üzerini bu şekilde bir qat öz kremi ile kremləməyimiz, üzerini örtməyimiz vacibdir. Çünkü üzerini krem şanti ile süsləyəcəyik və də krem şantini birbaşa biskvitin üzerine əlavə etsək, biskvit krem şantinin suyunu canına çəkəcək və də tortumuzun üzerində xoşa gəlməz nöqtəciklər alınacaq. Krem şantimin bərk olmağını istediğim için 2 ədəd 75 gramlık toz krem şantinin üzerine 150 ml istekanlar ile 2 istekan soyuq süt əlavə edirəm. Krem şanti hazır olduqdan sonra 3 hissəyə bölürüm və də gördüyünüz kimi bu şəkildə qıda boyaları əlavə edərək krem şantilərimi rəngləndirirəm. Bir çöp vasitəsi ilə minimasumun üz cizgilərini biskvitin üzərinə cızıram. Daha sonra isə krem şantini torbalara dolduraraq bu cizgilərin üzəri ilə rəngləyirəm. Artık minimasımız hazırdır. İnşallah videom sizler için faydalı olmuştur. Eğer ilk defa sizlerle bu video vasitesiyle rastlaşırıqsa ve de videonu hala da buraya kadar izlemişsiniz ise like etmeyi ve kanalıma abone olmayı unutmayın. Göz haqqınızı halal edin. Gelen videolarda görüşene dek.